Ağdamın Quzonlu qəsəbəsində yazıçı, millət vəkili Aqil Abbasın yaradıcılıq gecəsi keçirilib. Tədbir iştirakçıları əvvəlcə Aqil Abbasın kitablarından ibarət sərgi ilə tanış olublar. Daha sonra şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Gecənin aparıcısı Azad Şükürov yazıçının yaradıcılığı barəsində danışarkən qeyd edib ki, Aqil Abbas hər cümləsində xalqın təbəssümünü çəkir. Yüksək bədii keyfiyyət məhsulu olmaqla yanaşı, Aqil Abbas həm də dünyəvi oxucuya kimliyimizi göstərə bilir. Onun dolu romanı və eyni adlı ssenariyə çəkilən filmi Azərbaycan xalqının nə qədər möhtəşəm olmasından xəbər verir. Digər çıxış edənlər isə yazıçının əsərlərini ədəbiyyatımıza böyük töhfə kimi dəyərləndiriblər. Ən istedadlı yazıçılarımızdan biridir. Amma bugünkü haqqında danışdığımız, bugün gecəsində yığışdığımız Aqil Abbassız müasir Azərbaycan ədəbiyyatını təsəvvür eləmək mümkündür. Şair Vaqif Bəhramlı bildirib ki, yazıçı Aqil Abbasın yaradıcılığı ilə bağlı Qarabağın qələmi adlı kitab çap edilib. Qarabağın qələmi Aqil Abbas 70 illiyi ilə bağlı. Orada fikirlərimi ifadə eləmişəm, yəni onun yaradıcılığını bir başqa bir qələm sahibi, bir şair gözü ilə araşdırmışam və orada kifayət qədər sözlər var. Amma sadəcə bütün onların hamısını ümumiləşdirib, bugün demək olar ki, Aqil həm nasir kimi, həm publisist kimi, həm ictimai xadim kimi, millət vəkili kimi bütün cəhətlərdən özünü tam doğrudan və bugün də yenə də deyirəm, rəğbətə haqqı çatan bizim böyük bir sənətkarımızdır. Aqilin yaradıcılığında publisistika ayrıca bir xətt təşkil edir. O, Ədalət qəzetinin tam olaraq, yəni bir müəllif və baş redaktor olaraq yaradıcılarından biridir. Gecədə Aqil Abbasın həyat və yaradıcılığından bəhs edən film nümayiş olunub. Tanınan muğam ustalarının ifaları səsləndirilib.